Əgər tanıyırsınızsa, bu şərəfsiz erməni blogeri Aşıq Zaxaryan aprel döyüşlərində tarix yazan şəhid qəhrəmanlarımızın cəsədini ələ salırdı. 4 günlük müharibəni analiz edirdi. Aşıq Zaxaryan öz müsahibəsində söyləyirdi ki, Bakını növbəti hücum üçün saxlamışıq. El eləməyin, gələk Bakıya. Rəşadətli Azərbaycan ordusunun qəhrəmanlığı nəticəsində torpaqlarımız işğaldan azad olunan zaman bu erməni ağlayırdı ki, bizi Qarabağdan qovurlar, restoranım burada qalır. Bugün isə artıq onun restoranının yeni görüntüləri yayılıb. Həmin görüntüləri sizlərə təqdim edirik. Buyurun, izləyin. Zaxaryanın restoranıdır bu, hə? Bakıya gelip çıkan Zaxaryan bu değil, biz Kəlbəcərdəyik. Senin restoranındızdır. Ne oldu Zaxaryan da Bakıya gelirdin. Ne oldu Zaxaryan? Topu olmama geçen mangalı var imiş ha. Səhv edəmirəmsə bura Kəlbəcərdən axan Tərtər çayıdır. Buna Tərtər çayı deyirlər məncə. Ağıl məlum bu Tərtər çayıdır da hə? Bu Tərtər çayından tutkunun birləşəcəyidir. Projan çayınıza bol gəlir. Tərtər çayından tutkunun birləşəcəyi. 100 metr, 200 metr qabaqcadan. Oradan ayrılır. Yoxsa bax burdan şey tutqu çay. O. Dağlara var. Azər. Azər. Namik salam göndereyim. Buradan Namik müəllimə, Namik İbrahim bəyliyə. Ha biz də çək. Salam olsun. Nə var ay? Qaşqın dəyir də evə. Kəlbəcər bizimdir. Öz yerimizdəyik. Şükür bu günə qədər. Şükür bu günə. Onu çək, onu çək. Ha oran çək. Azər. Ana Azər. Bir yaş. Təlimata qol çəkdirməyəm, onu düşməyə problem yoxdur. Biz düşsəyə mə problem yoxdur. Bağışını bir daha haramladınca buralar. Haramlamadın mı? Təbii sən. Heycanlı qılmamışam. Yəni, baktadıqlar yuxarıda. Onu götürmək çəkdirməyəcək. Hazır gəl.